Hepinizi hoş gördük. Bel 2022. yılda da devam edirik ve yine de verilişimizin baş sponsoru Azerbaycan'ın ilk rəqəmsal bankı Bir Bank'la. Milyonların şovsu bu ilə də əfsuslar olsun ki, dünyada baş alıb gedən pandemiya ilə gəlir. Amma yaxşı xəbərlər də var. İş ondadır ki, mənim ətrafımda olan hər kəsin bugün Crystal Hall'a gələrkən COVID testi negatif çıxıb, hər kəsin peyvənd sertifikatı var. Ona görə bir aradayıq və başlaya bilərik. Bu bayram verilişində çox maraqlı oyuncularımız var. İş ondadır ki, ictimai televiziyanın ən maraqlı simalarını bu oyunda oynamağa dəvət etmişəm və milyonların şovsunda bugün qazanılan pullar çox maraqlı bir ünvana gedəcək. Sona qədər izləyin. İlk qonaqlarımız, qarşılayın 3D verilişinin təkrar olunmaz simaları. Əziz və Luba, milyonların şovsunda. Burada oturmak uşaqlıq arzum idi. Hep işe baxırdım. Sözün açığı mən məramınızı bilincə və istəyinizi eşidincə sizə və təklifinizə yox deyə bilmədim. Bildiyim qədərilə siz bugün elə-belə oynamırsınız. Qazanacağınız bütün pulları Yaşat fonduna keçirmək üçün oynayın. Axırıncı qəpiyinə kimi. Möhtəşəm. Hər ikinizə təşəkkür edirəm buna görə və bugün verilişimizdə bütün oyunçuların bu məramı qəbul etdiklərindən dolayı çox xoşbəxtəm və çox sağ olun ki, bunu edirsiniz. Əziz, böyük pullar nə vaxt arzunuz olub? Həmişə. Uşaqlıqdan böyük pullar arzum olub, amma axır vaxtlar mənim böyük vəzifədə arzumdan keçir. Bu artıq gəlmiş 2022-ci ildə ümidvaram ki, o arzumu yerinə yetər. Biz burada pul paylayırıq. Siz dediyiniz məsələ isə mən bildiyim qədər əsas dəstəkçiniz baxır. Dadaş müəllimi salamlayırıq. Mən qadaş müəllimdən dəfələrlə özür istəyirəm. Bu dekorasiya belə deyə arxamın ona deyə mən... Narahat olmayın, narahat olmayın. Qaydaları sizə xatırlatmaq istəyirəm. 15 suala cavab versəz, 100 min manatı qazanmış olacaqsınız. İş ondadır ki, 5-ci sualımız ilk itirilməyə məbləğ vəd edir. Bu 200 manatdır. 3 köməyiniz olacaq. 50-50-yə, dosta zəng və tamaşaçıların köməyi. Nəzərə alın ki, ikinci itirilməyə məbləği siz 5-ci sualdan sonra özünüz təyin edəcəksiniz. Bunu istənilən an edə bilərsiniz və nəzərə alın ki, bunu bir dəfə edib fikrinizi dəyişə bilmirsiniz. Ortaq qərar verməli olacaqsınız. Ümid edirəm, bunun öhdəsindən gələrsiniz. Çalışaraq. Nə qazansaz, Yaşat fonduna elə bugün, elə bu axşam keçəcək, odur ki, rahatlıqla oynayın. Qaydalar aydındır? Aydındır, aydındır. O zaman milyonların şovsu sizin üçün başlayır. Birinci sual və 10 manat. Qarqız Şaxta babanın nə idi? A. Qızı, B. Nəvəsi, C. Nəticəsi, D. Kredit zamini. Kredit zamini yəni ki, ola bilməzdir. Amma ola bilər. O vaxt bank yox idi. Qızı, qarqız, nəticəsi də ola bilməz. Luba, nə deyirsən? Əziz, məncə sən zarafat edirsən, o qədər düşünürsən. Yox, sən bir fikirlə də. Nəvəsi. Nəvəsi. Bu son qərardır? Luba deyir nəvəsidir, mənim nəvəsidir. B nəvəsi sizin cavabınızdır və o doğrudur. İkinci sual və 20 manat. İctimai televiziyanın logosu televizor ekranının hansı küncündə yerləşir? A. Yuxarı sol, B. Aşağı sağ, C. Aşağı sol, D. Yuxarı sağ. Luba, televizoran çox sən baxırsan qəbul otağında. Hansı olar? Əziz, gəsən eləyik, sən başa düşürəm. Aşağıda 4 aşağı variantlar getdi, 50-50-də. Dada, yuxarı sağ məncə, hə? Məncə də yuxarı sağ. Yuxarı sağdır, sol olsa bir abur olacaq. Hətta burada sol yoxsa sağ. Bu məsələdən təqdimat eydə gəlir. Yəni, yuxarı sağ. Sağdır da, yuxarı sağ. Yuxarı sağ, yoxsa sol. Məncə sağ, yuxarı sağ. Bilirsiniz, bu sualı xüsusi olaraq bura yerləşdirir ki, cavab verməsəz, dərhal sizə A4 kağız verilir. Bəli, bəli. Cavabınız? Yuxarı sağ.
yukarı sağ. D. Bu son karardı ve doğrudu. Üçüncü sual ve 50 manat. Yeni il süfrəsini hansı salatsız təsəvvür etmək olmur? A. Olivier, B. Michel, C. François, D. Jean-Paul. Hamısı güzel, güzel adlardır hamısı, ama bir salat var ki... Gizli mövzudu əsil. Luba, dinən ən sevimli salatım. Məncə A. A bəndi. Olivier salatı. Olivier. Cevabınız A. Olivier. Bəli. Bu doğru cevabdır. Dördüncü sual və 100 manat. Minimal informasiya vahidi necə adlanır? A. Qarışqa, B. Güvə, C. Bit, D. Birə. Sual çətin idi, nəsəl çıxacaq? Bit. Məncə də bit. Bit. C. Bit. Bəli, bit. Son qərardır. Doğrudur. Doğrudan da 1 bayt 8 bitdən ibarətdir. 5-ci sual və 200 manat. Bu ilk itirilməyən məbləğ olacaq. Hər hansı təşkilatla yaxından tanış olmaq məqsədi ilə ayrılmış gün necə adlanır? A. Açıq qapı, B. Örtülü bazar, C. Bağlı pəncərə, D. Geniş darvaza. Vaxtı ilə 3-də verilişin mənim üçün örtülü bazar idi. Amma indi açıq qapıdır. Hər hansı təşkilatla yaxından tanış olmaq açıq qapı günü. A variant. Yekdil qərarınız. Bəli. Sizə ilk itirilməyən məbləği qazandırır. Əziz Luba, oyun necə bitir bitsin fərq etməz. Siz Yaşad fonduna 200 manat, ən az 200 manat iadə edə biləcəksiniz. Luba, bu cür oyunlarda özünüzü xəyal edəndə təxminən hansı məbləğə qədər yüksəlməyi təsəvvür edirdiniz? Milyona kimi. Biz sizə 100 min söz veririk. Əgər oraya qədər gəlib çatsaz. Əziz. Bəli. Sizin pullarla münasibətləriniz haqda biz az da olsa bilirik. Mənə maraqlı suallarla. Axı siz əlaçı verişində bir dəfə qalib gəlmişsiniz. Bəli, bəli, əlaçı verişində qalib gəlmişdim. Ümidvaram burada da qalib gələrəm. Ona çalışacağam. Qalib gələr, üzr istəyirəm, qalib gələrik. Tək deyiləm, əlaçı tək deyiləm. Keçək 6-cı suala. Bu sualda vəd olunan 300 manatı indi itirilməyən məbləğ kimi təyin edə bilərsiniz. Yox, məncə yox. Tez dələ. 300 manatlıq sual, o belədir. Eskimoslar iqlu adlanan evləri nədən tikirlər? A. Saman, B. Taxta, C. Daş, D. Qar. Görmüşsünüz iqlu? Görmüşük, görmüşük. Görmüşük. Görmüşsən? Televizorda görmüşüm, nə ilə? Canlı yox. Daşla qar variantı avtomatik. Yəni, ola bilməz. Niyə? Məncə qardan tikirlər elə. Bəs nə, oradan... Taxtdan ola bilməz, saman. Qardan başqa heç nə yoxdur ətrafda. Əziz, siz dəqiq əlaçı verişə qarib olmuşsunuz. Orada belə sual yox. Məncə qardan, əziz. Luba, bəlkə bu sualda sükanı siz əlinizə götürəsiniz. Qorxuram sonra. Səhv olsun. Hər halda belə əminsən, sırf qarıq seçə bilərik. Heç bir köməkdən istifadə edəm. Biraz risklidir. Məntiqlə, yəni... Eskimoslar təbiyyədə, şimalda. Orada saman məncə çətin məsələdir. Daş 100% yoxdur, taxta da... Olsa da baha olar daş taxta, çünki orada biraz... Taxmaq olmaz. Saman, saman da ki, nə bilim, qardan olan necə qoruyacaq? Qardı görmüşük, cizgi filmlərində o qardan düzəldirlər belə 4 gün üçün. İqlu. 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 Nədən tikirlər? Ölkəm. Əziz, bilmirsən. Yaxşı, qardan. Yox, yox. Deyirsiniz ki, görmüşəm. Luba, məncə sükanı əlinizə siz götürməlisiniz. Götür, Luba. Götür bu sükanı, dinən qarı. Olsun, yaxşı. D variantı. D. 6-cı sualda. Bu son qərardır. Əziz, sən dinəndə son qərardır ya, yox?
Mesela ağıllı bilirdim. Aha, özümden ağıllı bilirdim. Ümidim seneydi boyumda. Yok, sen ilk günün qarı böyle ümit... Emin dedin özüme ona göre. Ben mentiki de sadece diyorum. Kömeği de ki 50-50 bize işine vermeyeceği burada. Bəli, üç köməyinizdən istənilən birini istifadə edə bilərsiniz. 50-50 çox şey dəyişməyəcək də uzaqbaşı bilm. Qarda. Hə? Qar. Dəqar. Luba intuitsiyasına inanıram mən. Amma sən dedin də. Cavabınız qəbul olunur. Ay. 300 manatı qazanmaq üçün 6-cı sualda D-ni seçmək lazım idi. 6D. Doğrudur. Əmin idi, əmin idi ona görə seçdim. Başa düşürəm, amma belə məsuliyyəti bir-birinin çiyinə atmaq nədir də? Yox, yox, yox. Siz ki, həmişə əbədi tanıdım. Mən yeməsən olmaz verilişindən görürüm ki, yəni siz maşallah, mehribancılığın fikrində... Yeməyi bölə bilirik. Çörəyi bölə bilirik. Bir dənə qalır pulu da bölməyi öyrənmək və vəssalam. Yaxşı, 7-ci sualın 400 manatını itirilməyən məbləğ kimi təyin edirsinizmi? Yox, tezdir. Yox, məncə tezdir. Yenə tezdir. Tezdir. Olsun. Sual belədir. Uşaqlara hədiyə paylayan Yolu Pukki personajı hansı xalqa aiddir? A. Finlandiya, B. Keniya, C. Meksika, D. Bangladeş. Yaman yerdə tutduz bizi. Yolu Pukki. Yol. Yol. Santa Claus'un başqa adı da məmiri başa düşdüm. Yol Pukki. Yəqin ki də Santa Claus personajıdır. Finlandiya ola bilməz avtomatik qalır. Meksika, Keniya, Bangladeş. Niyə ola bilməz? Amma yol Pukki nəsə Finland adları da var. Mənə də elə gəlir nəsə. Mən nədənsə düşünürəm ki A variantıdır. Ha. Əmin deyiləm. Bangladeşdə işləməmişəm belə adət. Meksika istidir. Keniyada ondan istidir. Nə danışırsınız? Deyirsiniz, o ölkələrdə yeni il keçirilir. Məncə keçirdirlər amma. Yox. Bir də xüsusi adlı. Ki, dil, lingvistik olaraq Finlandiya daha yaxındır. Skandinav sözlərinə daha çox oxşayır, amma risklidir. Bəlkə zəng edeyim artıq mən dostlarıma. Yenidən sükan əzizlədi, mən hiss edirəm. Sən Finlandiya mı birinci gəldi ya sən intuitsiya? Mənə hə. Finlandiya. Finlandiya. Finlandiyadır, amma ki məncə istifadə eləyək. Sən necədir? Variantlar elədi ki, Finlandiya ilə birisilər ayrı-ayrı. Köməkdən məncə istifadə eləmək lazım. Hansından? Hansından? Dostu da sanki elə tezdir. Auditoriya. Mən hər yer kimsə olmazdı, amma tezdir. 300 manatı nə auditoriyayı? Bəlkə dostunuza zəng vuraq. Dostuma. Götürəyə dosta sanki. Kimə zəng etmək istəyirsiniz? Kimə yığmaq olar əsl. Fəzail Ağamalıya yığanmərəm, verilişə qonaq gəlmədi. Gəlmədi, hə. Hadır Əcəbliyə bəkəm yığıb, kömək edir. O da gəlmədi. O da gəlməyib də. Burada bir nəfər var ki, mən hər dəfə kömək edir belə işlərdə. Dayaq olur mənə. Affanın vitse-prezidenti. Oho! Bizim verilişin fəxri qonağı. Oho! Mənim... Bir dəfə hətta əzli xilas edib düşünür ki, yəqin indi də. İlxan Məmmədova zəng eləyir. Mən gəlir ki, o dünyanı gəzmiş adamdır futbolla. Çox ölkələrdə olub, o bilməmiş olmaz. Arada hədiyyə də var. Yəni ona görə İlxan Məmmədova zəng eləyək. Tamam. Tamam. İlxan Məmmədov deyirsiniz, İlxan Məmmədov. Siz əminsiniz ki, o bu suala cavab verəcək? Mən əmin deyirəm ki, o telefonu götürəcək, amma... amma yenə də biz onunla əlaqəyə çıxaq. Çalışaq. Mən xahiş edəcəm ki, İlxan Məmmədovu yığsınlar. Özünüz bu sualda A variantına meyil edir. Meylimiz Finlandiyadır. Əgər üst-üstə düşsə... Azərbaycan Kenya ilə oynamayıb, Bangladeş ilə oynamayıb. Gəlin ona zəng edək. Oynasa Finlandiya ilə oynayıb ancaq. Aha. Bəli. Elxan müəllim, axşamınız xeyir olsun. Salam. Sizi milyonların şovsundan Fatihdir narahat edən. Necəsiz? Çox sağ olun, yaxşı Fatihdir. Necəsiz? Təşəkkür edirəm. Yeni iliniz mübarək olsun. Təşəkkür edirəm. Bu bayram günlərində mənimlə üz-üzə əyləşən cütlüyü siz yaxşı tanımalısınız. Əziz və Luba çətinə düşüblər. Ooo,
salamlarımı gönder. 30 saniyeniz var ki onlara kömək edəsiniz və o vaxt elə bu an başlayır. Elxan müəllim, salam, necəsiz? Yeni eliniz mübarək. Təşəkkür edirəm. Elxan müəllim, dara düşmüşəm, bir dəfə də kömək edin, axırıncı dəfə də söz verirəm. Deməli, sual belədir. Uşaqlara hədiyə paylayan Yollu Puki personajı hansı xalqa aiddir? A. Finlandiya, B. Keniya, Meksika ya da Bangladeş? Əla sualdır. Birincisi seçilməyə çox şadam. Mənim biraz tez başlayalım, tez. Dost kimi keçmişdi. Bəlkə cavabları bir də deyim. Siz o qədər danışdın. Bilir belə olacaq. Futbol da belə getdi. Siz sən çox danışdın. Vaxt bitti. Sizin öz versiyanız var idi. Finlandiya. Fatih Bey, mənə də gəlir ki, bu Elxan müəllim eşitdi sualı, onun cavabı atəşə idi, verilişdə, mən dedim də o şey lazımdır. Nəyək? Cavabınız? Əşi, kasıbın olanından deyib, zal kömək eləsin bizə. Tamaşaçılar. Hə, valla. Xalq. Yenə nə olsa xalqdan çıxacaq. Bir sualda iki köməkdən istifadə edirsiniz. Eləyirik. Yenə xalqı verirsiniz qabağa. Ürəyə açıqıq. Yaxşı, tamaşaçılardan xahiş edəm ki, pultları əllərinə götürsünlər. Sizə, Əziz və Lubaya bu xoş məramda kömək etmək missiyası düşün. Suala münasibətinizi bildirməyi rica edirəm. Uşaqlara hədiyə paylayan Yollu Puki personajı hansı xalqa aiddir? A. Finlandiya, B. Keniya, C. Meksika, yoxsa D. Bangladeş? Səs vermə indi başlayır. Oh, tamaşaçıların yarısından çoxu deyir ki, Finlandiya, Finlandiya və sizi bu cavabda dəstəkləyirlər. Tamaşaçılar daha konkret oldular. Finlandiya. Bu son qərardır? Son qərar. A. Finlandiya cavabını seçirik. Keniyada hədiyələri Kwanza paylayır. Meksikada, Bangladeşdə bunu kim edir bilmirəm, amma Finlandiyada Yollu Puki. Yaxşı, 400 manatı da belə qazandınız. Bilmirəm bunu necə dəyərləndirək, amma iki köməyinizi istifadə etmişsiniz. Bircə köməyiniz qalıb 50-50-yə və irəlidə hələ 8 sualınız. 8-ci sual 750 manat vədədir. Bu məbləği itirilməyə məbləq kimi təyin etmək istəyirsinizmi? Məncə yox. Gözləyə, bir dənə də gözləyə sual. Məncə yox. Ondan sonra təyin edəcək. O zaman 8-ci sual. 1960-70-ci illərdə İtaliyada çəkilən Western filmlərini necə adlandırırdılar? A. Pizza Western, B. Spaghetti Western, C. Risotto Western, D. Cappuccino Western. Nəsəl, suallar dəyişdi. Yaman dəyişdi. Pizza yoxsa spaghetti? Pizzadır? Yox, pizza yoxsa spaghetti fikirləşirəm. Sizdən biri ola bilər. Mən düz anlayıramsa, risotto olan boş qabı qoyursa qırağa. Hələlik, hə. Cappuccino içmək üçün də çox gecdi. Gecdi, vaxtı getdi. Əsin spagetti ya da pizza vaxtıdır. Bayram günlərində olar. Makaroni ki, adətən belə deyiblər. Pizza vəstərin spagetti. Makaroni ki, italiyalılara deyiblər çox vaxt. Yəni, o vəstərinlər biraz... Amerika vəstərinlərinə zəif olduğu üçün onu biləsə... Hə, onu dünya qəbul etmədi. Yəyin ki, istehsa ilə qoymuşlar. Və bəlkə də gülməli ad qoymuşlar. Gülməli ad. Əziz axı kinodan da başı çıxan adamdır. Azım, azım. Görək. Spagetti versiyası, yəni variantı çox maraqlı gedir spagetti vəstərinə. Çaşdırıcı da ola bilər. Pizza ilə spagetti arasında mənim də pizzadan... İndi 50-50 götürəsəm, birini saxlayacaq. Amma pizza ilə spagettini saxlasa 50-50 də gedir. Pizza vəstərim ola bilməz və pizza spagetti vəstərim ola bilər. Sən demişkən... 50-50-yə? Amma biz risottoyu... Risotto sözü o qapı üçün 100% ola bilməz. Risotto. Gəl risk eləyək. Spagetti deyək. Bəli. Variantı deyək. Fatih hiç hoşuma gəlmədi. Mən sizə 50-50-yə təklif edəm götürərsiniz. Və bunun adı köməklərin hamısını istifadə edək. Yaxşı, o zaman cavab verin. Siz bilən adam kimi danışırsınız. Məbləğ də
məbləğ də olmayıb. Əziz, məntiqlə, yəni... Spagetti çox, çox real variantdır. Məncə də, çünki bəyənmək... Məncə cavab vermək zamanıdır. Yenə də 200 manat udacıydıq da, yəni udacıyıq. Ən pis halda bəli elədir. Səhv edərsiniz, 200 manatınız var. Bundan sonra artıq məbləği təyin eləyərik. Amma buna cavab buradan keçsəydi. Buna cavab verir. Nə bilirsən ki, bundan sonra olacaq? Bu körpüdən keçsək. Əziz, cavabınız. Bilmirəm, indi biraz bicələr tez hamısını xərclədi. Keçən dəfə Luba düzgün cavab verdi ya. İqlu barədə. İqlu barədə çox. Nə dedim, bu dəfə səndən də bilinc. Okey, B variantı. Sənə bilinc. Gəl də sənə qalxda, gəl. Finlandiyanda B variantı deyək. Spagetti. Spagetti. Nə olar, olar, bu oyundur. Son qərar. Bəli. Cavabınızı aldınız və o doğrudur. Bilirəm, valla bilir. Bravo, Luba. Mən nəhayət ki, bu duetin güclü tərəfini gördüm. Sözü gedən filmlərin əksəriyyəti 1964-78-ci illərdə çəkilib. Pizza onda populyar idi. İndiki qədər yox. Dokuzuncu sual. 1500 manat. Bu məbləği necə itirilməyən məbləğ kimi təyin edirsiniz? Eləyək. Bu rəqəm mənim məvacibimdən çox olduğu üçün itirilməyən məbləğ eləyək zəhmət olmaz. Olsun. Dokuzuncu sual. Mən kompüterdən xahiş edirəm 1500 manatı itirilməyən məbləğ təyin edin. Zəhmət olmaz. Əziz Luba, sual belədir. Santa Claus'un parıldayan qırmızı burunlu maralının adı nədir? A. Olaf B. Peter C. Alrik D. Rudolf Cavabı bilirəm. D variantı. Bilirəm. D. Rudolf. Hardan bilir? Multikdə baxmışam. Seçirik bu variantı. Bəli. Əziz, etirazınız yoxdur. Mən suram, mən balıq kimi suram. Olaf qar adamıdır. Peter ola bilməz. Rudolf qırmızı burunlu. Maralandı Rudolf. Alrik kimdir bəs? Tanımdım. Vəssalam. De Rudolf. Bəli. Cavabınız qəbul olmuş. Əmindir. Maralın bu xüsusiyyətinə görə Santa Claus qaranlıqda azmaqdan xilas olur. O parıldayan qırmızı burun bir növ navigator rolunu oynayır. Və o burun Rudolf'un burunudur. Mən daha zəngin. 1500 manatınız var, bu ikinci itirilməyən məbləğdir. Yəni, 100 minə çatmasaz belə, müvəffəqiyyət sizinlə olsa daha çox, olmasa ən azı 1500 manat Yaşad fonduna iyanə edə biləcək. Onuncu sual. Zarafat zarafat ama 3000 manat. Çingiz Abdullayevın ədəbi qəhrəmanı Drongo öz ləqəbini nəyin adından götürüb? A. Bitki B. Balıq C. Quş D. İlan Çox sevdiyim əsər və gözəl serial da var idi, illər öncə gedirdi. Drongo orada bir neçə dəfə deməli o Drongo ilə görüşən, o Dirk ilə görüşən o mafiya həmişə ona deyirdi ki, sən balaca bir quş kimisən, səni bir gün qəfəsə salacağıq. O ifadə bir neçə yerdə var filmin. Mənim yaxşı yadımda qalıb bu ifadə. Ona görə Luba, bu dəfə mən əminəm quş adından götürüb. Drongo çox xırda bir quşdur, amma bilmirəm hansı ölkədə yaşayır. Amma ona həmişə deyirdilər ki, sən çox balaca quşsan, bir gün qəfəsə salacağıq səni. Amma salanmadılar əsərin sonuna kimi. Quş. C variantı. C variantı, quş. Luba inanırsınız. Tələsdiyini düşünmürsünüz. Aha. Niyə quşdur? Yox, məncə quşdur. C quş. Quş. Ptiçka. Məndən demək. Qəbul edirəm. 100%. Eşitmişəm də Ptiçka Drongo rus dilində idi filmi, əsərdə. Bəlkə doğru eşitmisiniz. Yaxşı, C quş. C, C, C. C quş. Drongo Afrika, Asiya və Avstraliyada yaşayan balaca quşdur. Ay.
Başkası burada yadırgamıştı. Kimse hiç bu yere kadar geli çatabilmezdi. Ama siz 3000 manat kazandınız. Üstelik bir köməyiniz de kalın. Sizi 100.000 manattan cəmi 5 sual ayırır. 5.000 manatlı sual. 11. sual. Amerikan basketbolcusu David Robinson'ın ləqəbi neydi? A. General, B. Marshall, C. Kapitan, D. Admiral. Marshall, maraqlı bir esiyadır. Ama bu mərhələdə risk edemeyeceği yayın elde edilir. Hatırladım ki siz istənilən məqamda biz burada dayanmaq istəyirik deyə bilərsiniz. Hətta indi sualı görəndən sonra. Marshall daha idman belə deyək, idmana yaxın addır. Çünki kapitan olsa da komandanın kapitanı var. Admiral hərbi dəniz qüvvələrində olur, ola bilməzdi. General yoxsa Marshall versiyası var. Gəlin İskrimidən əl-əliyini götürəydi. Götürək. Marshall'ı deyərdim ya, posta bir balaca əminliyi yaratmaq üçün özümdə. Siz pulu götürüb gedən adama oxşamırsınız. Birinci 50-50 götürək, sonra baxaq. Tamam. Düz anlayıramsa 50-50-yə kimi. Bəli, iki versiyanı yığışdıraq. Mən kompüterdən iki səhv cavabı yığışdırmağı xahiş edirəm. Gördün? Yaxşı ki demədiyim Marshall. General yoxsa admiral? General David Robinson. Siz bir düşünün, o bu ləqəbi necə ala bilərdi? Bu ləqəbi bu ləqəbi ona veriblər. Hə? Admiral, general. Hansı xidmətlərinə görə belə ləqəb ala bilərdi? Əgər o bu onun yəni ki hərbi rütbəsi olmaya bilər. Bu aydın məsələ. Güman ki də elə elə. Komanda daxilində nüfuzuna görə də. Komanda daxilindəki və ola bilsin ki, basketbol aləmindəki nüfuzuna görə general deyə bilərlər ona. İnanmıram, idmanda admiral, David Rodman admiral, bizdə Amerikada admiral, general ola bilər. Bəlkə onun belə adaşı olub, Admiral Robinson. General David Robinson. Belə də ola bilər, yox? O da ola bilər. Yəni iki variant var, ya xarizmasına görə veriblər, ya da döyüşüb açansa. 3000 Ne düşünürsen Aziz, general yoksa admiral? Bu sualı gitmeye general mi? Yani onsuz da cevap vermeliydi yani indi. Bence tez diye ne olur olur. Admiral yoksa Luba, general? Luba, nece düşünürsünüz? Eğer ictimai televiziyada bu cür ləqəblər olsaydı, Aziz'in ləqəbi ne olacaktı? Hansı hərbi rütbə? Burada yoxdur. Ha, burada. Bir yaxın, bakın, 50-50'dən qabağı olabilsin kalmıştı. Ümid var. Yaxşı 5000 manatı kazanırıq ya yox? İntuitiv cavab verin əziz. Ver. Bəs sənin intuitsiya nə deyir? İntuitsiya sən yaxşıdır da. Bir versiyadın nə? Admiral deyək. Demirəltin deyək. Admiral. Admiral deyə bilir Amelsin. Heç işitməmişəm. Luba, mən görürəm ki siz intuitsiyanıza etibar eləmək istəyirsiniz. Onsuz da cavab verməliyik yəni. Buyurun. Ürəyiniz nə deyir? Ürəyim admiral deyir. Əsas odur ki, təsdiqləmir axı. Biz komandayıq, o da təsdiqləmir susur. Ona görə bu deməli ki, o sizin ürəyiniz deyil. Hər şey. Bu ancaq bir mənaya gəlir ki, bu sizin ürəyiniz deyil əziz. Tamam, əziz. Cavabınız? General daha məntiqlə baxanda general daha çox ola bilərdi. Yəni oyunda general olsun. General Robinson. Maluba deyir ki, admiral. Admiral Robinson. Admiral Robinson. Hərbi hava qüvvələri, hərbi dəniz qüvvələrində qulluq eləyib, gəlib basketbolda nəsə uğurlar qazanır. Olmaya da bilər. Və ya ləqəb, şey, adaşı var, admiral. Yaxşı olsun. Adətən belə mübahisəniz düşəndə onu necə həll edirsiniz? Çalışıq. Ortaq məxrəc də qaldı. Çalışırıq ki, düşməsin. Burada da ortaq məxrəc yox. İki dənədir, versiyadır. Bilmək olmaz. Bilmək olmaz. Marshall idisə... Biri dəqiq surətdə, o birisi isə məxrəc olmalıdır. General, admiral. Admiral generaldan yüksəkdir. Yüksəkdir, təbii ki, yüksəkdir. Onda gəlir admiral.
1500 ile 3000 arasında düz de fark var ama bir o kadar da olmadığı için. Bir dakika. General ve admiralı siz bir siyahıya koymayın. Biri quru qoşunların rütbəsidir, digeri su qoşunların. Sanki admiral daha belə. Dəniz yani. Təmtaralı. Qoşunların. Mən ona göre seçtim admiralı çünkü bile uyğun. Həm familiyasına adına uyğun gelir, həm də... Gəlsin ona da. Bir neçə dəfə intuisiya xilas edildi. Bu dəfə xilas edilməsə də ola bilər. Yəni hər dəfə. Okey, D variantı. Admiral. Uzanırsan. Bu son qərardır. Bəli, D. Admiral. D admiral. Oy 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 oy. Luba, növbəti dəfə əzizi. Əzizi öz versiyanıza tərəf çəkirsiniz. Amma bu dəfə yanılsaz, mən bilməm. Əziz yanılırsa qeyd etdiyim kimi bir neçə dəfə xilas elədi, yəni tapdı intuitiv olaraq, ona görə bu dəfə ola bilərdi. David Robinson'ın ləqəbi onun təhsil aldığı hərbi məktəblə bağlı idi. David Robinson Amerika Birləşmiş Ştatlarının hərbi dəniz akademiyasında oxumuşdu. Admiral doğru cavabdır. Əziz, başqa vaxtı Luba inanmırsınız. Ya da. Başqa vaxtı hər şeydə Luba günahkardır. Başqa vaxtı Luba, siyahını siz davam etdirin. Vəsair, vəsair, vəsair. Yox, yaxşıdır hər şey. Yaxşıdır, yaxşı. Komanda şəklində birləşəndə nəsə alınır. Siz bunu hələ də komanda oyunu adlandırırsınız. Bu sizin oyununuzdur, Luba. Yox, yox. Burada komandadan əsər əlamət qalmayır. Bayağıdan ancaq Luba'nın cavabları pul qazandırır. 5000 manat qazanmışsınız. Bu intuisiyadan Luba Milli Məclisə də gedir. Bu intuisiya ki var onda. Əziz. Deyir, əzizim əzizdir. Amma 8000 ondan da əzizdir. 12-ci sual. Luba için. Yox, biz komandayıq. Tamam. O zaman cavab verin. Azərbaycan opera müğənnisi və aktyoru Hüseynqulu Sarabski səhnə fəaliyyətinə hansı rolla başlamışdı? A. Sərvər, B. Kərəm, C. Rəsul, D. Məcnun. Bayaqki aktivliyi sizdə görmürəm. Tamam. Həyəcanlanırıq artıq ona görə. Sizdə eşitdiyimiz informasiyadır, amma tam 100% də bilmirəm. Sualda ümidim əsədi. İntuitiya yoxdur. Əziz, nə oxumuş? Ali məktəb hansını bitirmiş? Mən Azərbaycan Dilləri Universitetini bitirmişəm. Alman dili, pedaqoji alman dili. Luba, siz harda oxumuş? Orta təhsilim var acaba. Mən nəyə görəsə düşünürdüm ki, sizin kimi yaradıcı adamlar Azərbaycan Dövlət Mədəniyyət və İncisənət Universitetinin məzunları olur. Yox, təəssüf ki. Mən elə bilirdim. Yox, təəssüf. Yox. O zaman olacak, bu sualın cavab... bu sualın cavabını bilməməliyiz, mən sizə bağışlayıram. Necə düşünürsünüz? Bəlkə pulu götürüb getməyin zamanı? Üz usulu getməyə yaxşıdır. Əziz, yox. Valla. Qoymayacağım. Luba. Məclisi tərk eləmək. 5000 çox gözəl rəqəmdir. Məlgə Yaşat Fonduna bu rəqəmi də köçürdü. Kifayət qədər normal rəqəmdir. Mən... Luba, yəni əzizin bu istəyinə qarşı bircə şey qoya bilərsiniz. Doğru cavab. İntuisiyanız nə deyir? Məndə sərvər deyir intuisiya sözünün sonra. Məndə də. Hə? Sərvər? Amma iskidir də, məcnun da ola bilər. Kərəm... Yəni onsuz da əziz biz fonda... Yəni... Rəsul bilmirəm, ardandır Rəsul. Ardandır ki. Əsli Kərəmdən... Rəsul bizim rejissordur. Mən bir şey xatırladım ki, əgər pulu götürüb getsəz, Yaşat Fonduna 5000 manat iyanə etmiş olursunuz. Əgər oynasaz, səhv cavab halında pul itirir və cəmi 1500 manat iyanə edə biləcəksiniz. Həm də oyunu da bu mərhələdə məğlub kimi getməyə də, yəni kifayət qədər yuxarı pilləyə qalxmışıq. Amma risk də etməyəcək. Siz 11 sualı geridə qoymuşsunuz. Kifayət qədər nədir? Bu yerə qədər bir çox oyunçu gəlib çıxmır. 1500 də az pul deyil də, yəni. 1500 də az pul deyil. Təbii ki. Cübiyyət hamısı ola bilər, yəni heç nə.
Ben istemiyorum bu oyun kurtarsın. Ben düz başa düşüyorum ki Luba sadece daha çok ihanet etmek için oynuyor. Ben... Ona göre 8000 istiyor ki Yaşat Fondu'nu daha çok pul köçürebilsin. Buyurun. O da var, o da var. Siz gel ele A variantın diyeyim. Risk edeyim. Bence yok. Bence yok. Bence hansı variant? A değilse hansı? Ben üzüsulu getmeyi taraftarıyım. Siz düşün de belki eşitmişsin hardasa, okumuşsan. Sen çok kitap okursan. Belki hardasa. Yadıma düşmüş. Yani bir sene dedi, Mecnun da olabilir. Beckham de küçük bir roldan başlayıp, Resul hansısa bir operada balaca bir obrazdan başlayıp, bu da olabilir. Hansı rolla başlayıp başa düşürsen bu çok alalıcı. Bunu deyek bile sen cevabı. İntuisyonla biraz çetindim o da. Ona göre ben diyorum ki Fatih Bey, biz öyle 11. merhalede cazabesiyle oyunumuzu yıkınlaştı. Sonra artık yakin şerait yaradarsız da bir versiyon seçeriz. Bu gitmeyi son kararınızdı. Bence ha. Yok gitmeye. Yok. 3500 TL'ye gitsin. Sen zaten yani 3500'ün olmamıştı sen bu oyuna. Luba, eğer size sualın cevabı maraklıysa ben size onu diyeceğim. Yok maraklıydı ama istemiyorum oyun kurtarsın. O zaman ezzi dile getirmelisin. Beni yok. Neye göre sen abendin seçtin? Server olmasın bu olsunlandı. Kerem açtı, Kerem değildi, Mecnun. Mecnun versiyası olabilirdi ama inanmıyorum teze başlayan aktörü Mecnun versinler. Eğer Leyli olsaydı diyerdim ben çünkü. Kerem yoksa Resul, Kerem Resul çaştırıcı bir versiyadı. Resul server arasında da. Resul çok çaştırıcı bir versiyadı yani. Olabilsin, yine dedim küçük bir obraz olur. Kerem olabilirdi. Ben server obraz gibi tanıyırsan. Server olmasın bu olsun. Daha doğrusu El ve Arbat operasyonu. Resul bes, pardon. Resul, bak hiç Resul, hiç yadıma düşme. Resul olan, yine diyorum, olabilsin hansı operalı küçük bir obrazdı, kömeyici bir obrazdı ki. Siz bəxtəbəx cevap tapmaya çalışırsınız. Yok, ben gedirəm. Ben bu dəqiqə çıxıb gözümün üstündə yandırmaq istəyirəm. 5000 manatı burada yaşat fonduna ya, koymuş. Ben de istəyirəm o düşünsün, belki tapdı da. Haradasın. Burada ya ikiniz de gelirsiniz. Onlar əziz getirmir. Ya ikinizdə qalırsınız. Həmkarlarımızın bizdən sonra gələcək həmkarların vaxtında çox almayaq. 5000-də saxlayaq. Çox qəşəng, gözəl rəqəmdir, kifayət qədər də böyük məbləğdir. Və oyunu da necə deyirlər, 11-ci turda yekunlaşdıraq. Sonra versə deyərik də. Mən cavab verəyim. A bəndi deyək. Uçsaq lap yaxşı. Uçsaq da 1500 manat ən azı, yəni fonda yatırım edirik. Cevabınız. Siz dinen de ne var ki burada? Gel diyey. Server olup, server olamaz. Server olamaz hiç o. Peki Resul seçe. Bize, ikimize de tanış attı. Resul, ha Resul. Ümumiyyatla Resul operası. Operada Resul obrazı. Peki hardasa var kömeyiş obrazı. Ben düz anlayıramsa cevabınız yoktu. Yoktu. O zaman pulu götürüp gitmeyi Məncə də ən məntiqi yoludur ki, pulu götürək. Çünki, yenə deyirəm, cavablar hamısı bir-birinə, hamısı ola bilər. Biz 11-ci turda yandırırıq və qazanılan 5000 manatı Yaşat Fondunun hesabına düşməyə qarşı edirik. Hər şeydən öncə, hər ikinizin bu xoş məramına görə sizə təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz, oynadınız və 5000 manatı qazandınız. Sağ olun, çox sağ olun. Ama yakın cevabı da bilmek istiyorsun, yok? Bəli. Resul diye, Resul. Yok. Ha? Ne cevap verersin ona? Ben Resul nasıl cevap verirdim? Yok, A bende. Sen server. Sen server, ben Resul. Yaxşı, A bende olsun. İkisinden birini, hansını seçelim? A bende. A. Axırda Luban variantına. Da, neyini de. Ama, server cevabı səhv idi. Səhv idi. Mənim düzgün cevap, bəs? Səhvdi o. Düzgün cevap. Bu sualda sizin rejissorun, adını bayağı çektiğiniz rejissorun adı gizlenmişti. Sanki bildim ki o küçük bir obraz alıp haradasa oynayayım ama ben... Ama diye diler diyor onu. O obraz Nerman Nermanov'un Dilin Belası piyesindendi. Kefinizi pozmayın. Yok. Siz görmeli olduğunuz esas işi çok büyük məharətle bacardınız. Aziz Luba, sizde bu alındı. 5000 manat ihanə edebildiniz. Adınızdan bu ihanəni dərhal Yaşat Fonduna çatdırmaq üçün mən
bir bank tedbirine girir ve ihanet etmiş olurum. Teşekkürler. Sağ olun. Sağ olun. Sağ olun. Siz eğer bu oyunda bir şey değişebilseydiniz bu ne olardı? Resul'u seçerdim. Resul'u seçerdim. Luba, ben siz eğer başka birisiyle gelmeli olsaydınız kimden gelirdiniz? Yok öyle, Aziz'le. O zaman size birbirinizi itirmemeyi arzu ederim. Çok sağ olun. Görüşelim. Tamam. Sağ olun.